Bu nə idi? Müəlləmə töhkəmət verməyin məqsədi reaksiyanı sakitləşdirmək idi, yoxsa elə tədbir gördüyü yatlanadımı idi? Axı uşaqlarla bağlı nadir dədəm atılır. Ba, o e, uşaqların da axı e, problemi var. Bu onla nə iş görülüb? Bir də nə buna toxunaq, bir da. də başqa bir sualım olacaq. Demək bu məsələdə məsələn həlli yolu iki əsas istiqamətdən ibarət. Bir qanunvericiliyin tələbi, bu aydındır. Bəli. Bir də e, problemin ə növbəti problemlərin baş verməməsi üçün görülməli olan tədbirlər. Aha. Bununla bağlı, e, demək davamlı təlimlər keçirilir, maarifləndirmə işləri görülür bu öz yerində. Mən Amma maarifləndirmə bizim... işlərindən danışırıq, ona toxunacağam. Bunlar adətən standart xarakter daşıyır da. Nəticəsizdir. Həm gəlir, bir də saha baxır ki, bu tədbir qutarsa mən çıxıb gedərdim. Yoxdur e... onun o e, mexanizmi yoxdur. Hə, biz indi o mexanizmi. Həmir, e, o, bu bir suala cavab verin, ora hə, gələcəm. Mexanizmin üzərində işləyirik hazırda. Hı -hı. E, bir məsələ biz e, psixoloji pasport. Şagirdin psixoloji pasportu deyə bir e, artıq işə başlamışıq ki, Aha. bütün Bakı şəhərində bəli. E, şagirdlərin e, psixoloji durumunu nəzarətdə saxlayan bir mexanizm olsun. Hı. Yəni Bakı şəhəri təhsil idarəsi Təhsil Nazirliyi deyək ki, bir mərkəzdən izləyə bilsin ki, Bakı şəhərində nə qədər qırmızı zolaqda, sarı zolaqda, yaşıl zolaqda uşaqlarımız var və onların Hə, ö, yəni preventiv tədbir üçün ki, gələcəkdə bu halların qarşısını minimuma endirək. Tam həll etmək olmaya bilər, amma minimum endirmək mümkündür. Ən azı qabağını alacaq məlumdur. Biz artıq hər hansı ailədə davamlı elə bir mexanizm qurmaq istəyirik ki, məktəbdə hər hansı bir uşağın ailəsində boşanma olanda o bizim sistemə düşsün. Nə hardır. vaxtdan başlamısınız bu pasport məsələsini? Bu hardasə 1 ay 1 ay əvvəl başlamışıq buna. Bu hadisələr olmamışdan əvvəl hələ bizim çoxdan ə, bu layihə olaraq ağlımızdadır. Yəni gərək bu hadisələr olaydı başa addım atardıq. Bax, müəllimində həyatı təlim ölkədədi məsələn düz deyil. Yəni, mənəvi cəhətdən. Mənəvi bu biz fiziki cəhətdən də təhlükə. Yəni gəlin nəsa olayıdı biz təsəvvür, təsəvvür edək edə ki, o şagird həqiqətən onun müəlliminin başına vursaydı nə olardı. Hə yəni o həqiqətən hə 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 baş versəydi və ya hətta hər hansı bir fiziki təcavüz olsaydı nə olardı? Baş vermişin bir şeydir də. İnanırsınız o mənəvi olaraq o xanım nə qədər əziyyət çəkir müəllim olaraq peşənən özünə nə qədər mənfi təsirdir bu. Bilirsiniz, bizim elə müəllimlərimiz var ki, həqiqətən e, sinifdə dərs keçməsi ilə şagirdlər ona onu o qədər qıbtdelirlər o müəlliməki. Çünki Tək, müəllim müəllimdir. İndi də var. Və yəni biz yaxşı nümunələri, məsəl ondadır ki, biz pis nümunələri azaltmaq istəyiriksə, yaxşı nümunələrin sayını çoxalt çoxaltmalı.